Salamlar aziz dostlar. Bu videoda deməli sizlərlə bərabər Clash of Clans oynayacağıq. Videoya keçək. Artıq köyümüzdəyik. Çünki mən sizin video çəkirəm. Nəyəsə, qarışdırdım. Hə dostlar, indi isə biz köyümüzdəyik, gördüyünüz kimi. AZ45 mənə, nə deyək, daha doğrusu klana gəlmək dəvətini etdi. Mən onu qəbul eləmək niyyətindəyəm hal-hazırda. Bir klandan bir çıxım, bir tərk eləmək lazımdır bu klanı. 5 səviyyədir, yox 2 səviyyədir. Mənim klan qalan 5 səviyyədir bu arada. Yox, buradan idi. Bak, gələn qudusu 2019. Hə dostlar, artıq klandayıq. Qəşək. Hə, mil, nəsə, bunlar heç. Biz indi iksir hücumu edəcəyik. Çünki iksirə keçən videolarda dediyim kimi, yəni ehtiyacımız var, amma Wi-Fi-dakı çox zəif işləyir bu aralar. Sürət aşağı düşür. Hə dostlar, belədir. Deməli, 2 səviyyə klan. Wi-Fi yoxdur. Hələ də yoxdur bir. Aha, yeri gəldi Wi-Fi. İndi isə davam edək oyunumuzda. Hə dostlar, indi isə axtarış gedir. Biz axtarışı gözləyirik. Çox gözləyəcəyik. Yox, gözləməyəcəyik. Nəysə. Gördünüz kimi dostlar, baxın, bu köyə necə girək? Heç cür girmək lazım deyil. Havay, ordu itkisi olardı bu. Burada həmçinin. Amma, yox, pist. Həqiqətən, çox dərbat vəziyyət idi. İksir cəhətdən. Bir də qızıl. Burada pistdi. Yaxşı idi miqdar, lakin toplayıcılar da yox, mərkəzdəki necə deyərlər, onlar saxlama kalanları olan depolarda idi. Gördüyünüz üzrə burada da həmin vəziyyət müşahidə olunur. Toplayıcıların ikisi üçün çölləri, yəni bu heç sırf sərf eləmir dostlar. Hə dostlar, davam edirik axtarışımıza. Rəqib axtarılır bu arada. Yenidən rəqibimiz tapıldı. Bu gözəl bələdiyəli, 11 səviyyə bələdiyəli böyük bir köydür. Burada girməyəcəyəm, üzr istəyirəm. Mütkün biraz körlədim. Səlis danışan bilmirəm, çox da düzələcəkdir. Nəysə. Hə dostlar, axtarışa davam. Wi-Fi yenə getdi. Wi-Fi gəldi. Wi-Fi geri gəldi, gedib gəlir olmuşsa. Beyinini xarab edir. Nəsə, bunlar indi önəmli deyil. Önəmli deyil, nəsə. Yox, olmaz. Dəyinməz. Bu arada bunu eləməkdə məqsədim odur ki, ordunu zadı tez yüksəldə bilim. Aha, bura ideal görünümdə pis gündə bir yerdir. Nə üçün, baxın, bu ortadakı qızıl ya da iksir saxlama yerlərinə baxsanız, bunu görə bilərsiniz. Çünki oxçuların ora girməyə şansı yoxdur. Hə dostlar, yax, mümkün deyil. Ən azından bu oxçular üçün. 220 oxçu götürmüşəm. İksir yığmaq üçün, amma qıraqdayı toplayıcılar üzərindən. Davam eləyirik axtarışımızı. Çox uzun oldu ya. Mənim rəyim sıxıldı, açıqı. Çox gəldi, baxdı. Olmadı ki, nəsə, davam edirik. Və nəticədə yenə bir pis vəziyyətdi yenə. Olmadı. Yox, mümkün deyil. Baxın, bu köyün düzülüşü mənim qıhani eləyir. Adım istəyirdim bu köyün. Adım istəyirdim ki, elə baxdım, köyədə düzülüşüdür. Baxıram, soyaq soyaqına köyədə. Baxıram, soyaq soyaqına köyədə. Bura
ayarlayıp bu şekilde gözlükleri arasını geçmiş. Çok milyon. Yani cehennem güleleri ötürüm değil burada. Cehennem gülesi oklu kraliçenin ağzına sıçtı. Beşek kızıl elde edildi. Eksir. Genayet bəxti dostlar, pis deyil. İndiki dövrəm üçün. Neyse dostlar, bunlar önemli değil. Ha dostlar, heç nə. Yeter yani. Ha, oxçular indirim bədər hal alırlar. Ben onlardan bir alım. Ha, aldıq. İndirme ayda. Ha dostlar, artık en yükseltme lazımdı. Yükseltmeye vereceğim. Ne olsun, mutlak. 193. Olsun iş. Sür. Bakın bu 5'in seviye olacak. Bundan sonra size söz verelim ki taş yığacağım. 1500 taşta adımı daha da yaxşı hala getiririm. Bu adı değişmeli olur. Onu değişeceğim. Yeni Ruslan olacak ama farklı bir stilde. Elektro. Elektro mənə lazımdır. Çok güçlü göndereyim. İkinci köyden saldırı eləyim mi? Eləmiyim mi? Mən eləyirəm. Necə fikir olmadığını şəhərlər bölümündə yani yazarsınız. Necə dostlar, ikinci hücumumuza. Və gördüyünüz üzrə burada gözəl bir köy qarşımıza gəlir. Həm mən bunları ortaya atırıq dostlar. Döndüm, İlerleyerek yerine başlayalım. Son. Bu bir şey verip. Hayda, bu arpa yıldızak şimdi al. Ah, bomba at. Güzel işte ha. Bakın, arkadaki öndekinden tez dağıldı. Hatta. Top onu görecek mi, indi bilmirəm. Görsün ben, çıktı. Bu mesela. Aha, bu top. Buradaki. Bu onu görse çıktı. Ne dostlar, devam edilir. İnşallah görmez. Ya gördü. Ha dostlar, bu videonu burada kesim ben. En yakışısı bu olacak çünkü. Ha dostlar, artık bu videomuzun da sonuna geldik. İnşallah bu videonu beğenmişsinizdir. Beğendiyseniz like atmağı, abone olmağı unutmayın. En asası abone olmayı unutmayın. Sizler için bu videonu hazırlayan Ruslan Əliyev idi. Özünüzü yaxşı baxın dostlar. Sağ olun, salamat kalın. Sizleri çok istiyorum. Değerli dostlar.